Ferit, səni tanıdığım üçün çox xoşbəxtəm. Yaşadığım bu qaranlıq dünyada həyatım onu sən gətirdin. Gözlərimdə sönən o parıltını sən yenidən parıldatdın. Nə yaxşı ki, səni tanıdım. Səni sevdim. Amma bil ki, sənə olan bu sevgimi qəlbimdə həmişə yaşadacağım. Qara torpaqda olsam da, sənin sevginlə dəfn olunacağım. Sən mənim tək bir yeganə sevgim olacaqsan. Məni bağışla. Bağışla ki, səni tərk edirəm. Amma ruhum, sevgim hər zaman səndən olacaq. Bunu bil ki, bütün ruhum yalnız sənə aiddir, sevgilim. Əlvida. Arzu deyirəm, afərin olsun sizə. Neçə illərdir ki, Mamedin yanında çalışırsınız? Onun bütün işlərini siz görürsünüz. Mamed müəllimlə mənim iş bağımdan da əlavə başqa bağımız da var. Çünki mən həyatda da, işdə də onun ən yaxın adamlarından biriyəm. Neçə ildir ki, Mamedin yanında işləyirsən? Düz 20 ildən çoxdur. Düzdür, əvvəllər patronun başqa da mıydı? Sonra Mamed müəllim oldu. Aaa, deməli, bundan öncə başqa yerdə çalışmısan? Yox, elə bu şirkətdə işləmişəm. Əvvəllər patronum İbrahim bəy idi. O, avtomobil qəzasından sonra rəhmətə getdi və şirkətin başına Mamed müəllim gəldi, şirkət iflasa uğramasın deyə. Nazan xanım, Nazan xanım, nə yaman fikri getdiniz? Bağışlayın, özür istəyirəm. Yadımdan çıxıb. Sizə bir hədiyəm var. Mənə? Bəli. Mamed müəllim deyirdi ki, siz ətir xəstəsisiniz.
Buyurun. Teşekkür, neziyet çekirdiniz. Ben doğrudan da ətir xəstəsiyim. Xoşum gəlir ətirlərdən. Ola bilməz. Nə ola bilməz? Bəyənmədiniz? Yox, əksinə. Bu mənim ən sevdiyim ətirdir. Bu ətir mənə bir adamı xatırlatdı. Həmişə o alıb verərdi bunu mənə. Bir anlıq mənə keçmişə qaytardı silab. Sevdiyiniz adamdır yəqin ki. Yox. İbrahim bəy idi. İbrahim bəy sözün əsl mənasında bəy idi. Çox alicənab, xeyrxah adam idi. Mən bu şəhərdə tək tənha qalanda o mənə kömək elədi. Mənə yiyə durdu. Demək olar ki, mənə hər şeydən qorudu. Hətta o rəhmətə gedəndən sonra Mamet şirkətdə onun bütün adamlarını çıxartdı. Amma tək mənə dəymədi. Yəqin ki, bu da İbrahim bəyin vəsiyyət olub. Çox heyif onunla. Acır insan. Mən buradayam ana. Bilirəm. Bilirəm. Məndən incimirsən. Düşünürsən ki, səni unutmuşam. Yox. Sən unutmamışam. Sənə verdiyim sözü yerinə yetirirdim. Biraz uzuncaydı. Kurban olum. Türkiye'de yanan. Ne olur Türkiye'de. Yanımda da. Hacına derdin ki. Oxu, savadlı ol, bəsli adam ol, var dövlətin olsun, insan ol. Mən sən dediklərini elədim ana. Mən sən dediklərini elədim. İndi hər şeyim var. Vəzifəm də var, pulum da var. Daha mən heç kəs döymür. Hamı qabağında baş əyir ana. Hamı qabağında baş əyir. Yadında bir təfə sənə dedim ki
büyüyende büyüyüp bir ev alacağım. Atama da koymayacağım. Çünkü adam seni dövürdü. Ben de ev aldım. Çok büyük ev aldım ana. Ama soyuktu. İndi her şeyim var. Her şeyim. Hatta senin kulluqçuların da var. Dur gedeyim oğlarına. Bilirsen ben hamı kimi doğulmuşum, uşaqlar kimi. Ama həmişə məni təhqir edirdilər. Söyürdülər, döyürdülər. Hara gedirdim, məni qovurdular. Ama benim şimdi insanlığı öldürdüysem, ben insan olabilmezdim ana. Benim her şeyim oldu. Her şeyim. Ama insan olmadım. Şimdi senin oğlun katil, cinayetkar, beni bağışladı. Ben de tehsem bağışladım. Sizin yüzünüz gülür. Ama gözleriniz çok kederlidir. Elə bil, əli qolu bağlı, dərin bir çuxura düşmüşsünüz. Çapalayırsınız. Ama çuxur nə qədər dərində olsa, nərdivanı mən sənə ata bilərəm. Başa düşmədim. Arzu, neçə ildir ki Mamedin yanındasan? Onun bütün çirkin işlərini sən görürsən. Qol kimi işlədir səni. Qızının yerini Mamet bilir, amma sənə demir. Ona görə də ona qulluq eləyirsən. Başa düşmədim, nə? Siz mənim qızımın yerini hardan bilirsiniz? Siz bu valid kim deyib? Arzu, mən sənə kömək eləyə bilərəm. Mamedin bütün işlərindən xəbərim olmalıdır. Demək siz bura başqa məqsədlə gəlmişsiniz. Mən deyirdim axı Mamed müəllimə, sizə etibar eləmək olmaz. Eybi yox. Mən bütün bunları gidib Mamed müəllimə tanışaram. Siz narahat olmayın. 20 ildir ki sən qızının yerini öyrənə bilmirsən. Amma mən sənə kömək eləyə bilərəm. Sənin qızın kim olduğunu sənə deyəcəm. Hətta səni görüşdürəcəm qızıyla. Sənə söz verirəm. Mamedi sizə satmalıyam. Hə. Əvəzində isə qızın kim olduğunu biləcəksən.
Arzu xanım. Bu gülü bağdan sizin üçün dərmiş. Çox sağ ol qoca. Gözəl güllərdir. Nə vaxt bu gülləri əlimə almışam? Kimdən almışam? Hamısı yadımdan çıxıb. Demək olar ki, hər şey yadımdan çıxıb. Arzu xanım, qadınlar özü bir güldür. Allah qadınları bu dünya gülüstanına gözəllik vermək üçün yaradır. Haqlısan qoca. Qadınlar bu gülə bənzəyir. Nə qədər ki gönçədir, incədir, zərifdir. Hamı onu evin ən gözəl köşəsinə qoyur. Ətrindən bihuş olur. Sevirlər onu. Elə ki soldu bu gülün ləçəkləri kimi. Quruyur. Və heç kəsə lazım olmur. Atılır bir kənara. Lazımsız əşya kimi. Qoca. Arzu xanım. Qadın bu gül kimi zərifdir. Kimdi? Çek kim? Geldi. Sağ ol, ben Selçuk'u necə darıxmışdım. Yerin bilirsən necə görünürdü. Haradaydın əclan? Elə mən də sizin üçün yaman darıxmışdım. Ən çox da bax bu qoca üçün. Gəl bir səni də qucaqlayım. Yaş xətinə dəymə. Arzu xanım, mən gedim. Get. Amma demək istəyirəm ki, qadın bir əşya deyir, onu açsınlar. Hara gəldi. Əsas odur ki, ona kim dəyər verir, onun yanında olsun. Mən getdim. Arzu xanım. Deyəsən, bu qoca sənə vurulub, ha? Yaxşı da. Amma yox, pis adam deyil. Ya, boş-boş danışma. Yaxşı. Mənə bax. Deyəm, dediklərimi elədi. Əlbəttə, sənin hər sözün mənim üçün bir qanundur. Başqa cür ola bilər. Yox, ola bilməz. Mənə bax, Mamed əlindən zəncir çiğnirəm. Bərk istidir. Nə əcəb Mamedi yola verə bilmədin? Hay bala, Mamed yox. Məlim, məlim. Kişin başının üstündən ad qoymuşsan ona. Yaxşı, yaxşı. Olsun Mamed məlim. Hə, nədir? Niyə bəyənmirsən ki? Səni gətirdi, acından ölürdün, saman çiğniyirdin. Gətirdi sənə iş verdi, ev verdi. Köməkliyi elədi. İndi oldu, Mamed. Yaxşı sözlüdür. Gəgöz. Mən bək qorxuram. Ay qız, sən də qorxursan. Yəni, yuxuda xortdan satmıyorsan. Bəsdə. Xortdan sən özün ruhuda oxşuyursan. Belə xortdan adam. Yaxşı, payın artıq olsun, çox sağ ol. Xortdana da oxşatdın məni. Yox, mənə bax, sənə söz deyim. Deyəsən, qızımı tapa biləcəm. Bir ümid var. Nədir, Mamed insafa gəlib? Mamed insafa? Yox, hardan? Mamed insafa gələr. Sən Mamedin şəriki Nazan xanımı tanıyırsan da? Hə, tanıyıram. Ay, sağ ol. Bax, onunla söhbətim oldu. O mənə söz verdi ki, qızını tapmaqda sənə kömək eləyərəm. Amma vəzində Mamedin bütün sirlərini, əməllərini, planlarını açıb deməliyim. Deməli, Mamedi satmaq? Qarşılığında qızım. Bilirsən ki, mən qızıma görə hər şey edirəm. Qulaq as, tələsmə. Əvvəlcə sən hardan inanırsan Nazana? Ümumiyyətlə, onun məqsədi nədir? Bəlkə o yalan deyir. Bir də ki, tələsmək olmaz. Onun Mamedlə nə daveti? Bax, bütün bunları öyrənmək üçün sənə deyirəm də, mənə kömək eləyə. Öz variantlarından istifadə elə. Bax, gör Nazan kimdir, nədir, nə işlə məşğulub, hardan gəlibdir. Hə, sənə bir ipucu da verim. Nazan çox uzun müddət Türkiyədə yaşayıb. Bax, hələ oradan da başla. Arzu, sən odla oynayırsan. Yenə də deyirəm, biz bilməliyik Nazan kimdir. Onun planı nədir? Ümumiyyətlə, bilirsən də, Mamed,
xəyanəti bağışlamıram. Hətta öz doğma evladına belə. Bilirəm. Elə ona görə də səndən kömək istəyirəm. Dostum deyilsən, kömək elə də. Dostumam, eləyim də. Dədəsən də geyikəsən. Dəşkən. Sən gedəndə sonra hələ sənin orada dostumuz var. Xoş gördük. Xoş gördük. Nazan xanım, belə başa düşürəm ki, ikimizin də hədəfimiz eynidir. İkimiz də Mamedi yox etmək üçün onun yanındayıq. Biz bir-birimizi başa düşdük. Sizin məqsədiniz odur ki, atanızın haqqında gerçəyi bilmək istəyirsiniz. Mənim məqsədim isə odur ki, rəhmətli həyat yoldaşıma məhsus olan bütün var dövlətini geri qaytarmaqdır. Və ən əsası, İbrahim'in ölümünde Mamed'in eli olduğunu sübut eləməkdir. Ama siz bilirsiniz ki, Mamed çok ağırlı adamdır. Uzun illerde onun işlerinin içindeyim. Onun qara işlerde adı belə hallanmır. Nedirsə başkalarının adıyla nedir, başkalarının imzasıyla nedir. Buna göre de həmişə sudan qurup çıxır. Gerek biz bir şey fikirləcək. Həh, bir yolu var. Bir adam var, xəstədir. Uzun illərdir danışa bilmir. Əgər onu ayağa qaldıra bilsəm, bütün hər şey ondan öyrənəcəm. Bəlkə də o adam bizə bildiyimizdən də çox şey danışacaq. Kimdir o adam? Bilmirəm. Yəqin Mamedin çox güvəndiyi biridir. Buna görə də elə onu öldürmür. Bəs sizə kim deyib ki, həmin adam bütün həqiqətini bilir? Bir dəfə evimizə bir kişi gəldi. Atamın ölümündə Mamedin əli olduğunu bilirdi. Mən inanmadım, hətta onu qovmağa çalışdım. O mənə bir şəkil göstərdi. Şəkilin üstü qanla batmışdı. Şəkildə balaca qız və gənc polis var idi. Anam şəkilə baxdı və dedi ki, bu Vüqarın idi. Həmişə yanında gəzdirirdi qızına baxmaq üçün. Mən və atam. Və mənə bir söz dedi. Əgər Mamedin yanına girə bilsən, orada bir adam var, xəstədir. Əgər onu danışdıra bilsən, bütün həqiqəti öyrənəcəksən. Mən Mamedin yanına işə düzəldim. Onun ən çətin məhkəmə proseslərini həll etdim və uddum. O da məni yanına aldı işləməyə. Görəsən, kim idi o adam? Uzun müddət keçdi. Niyə gəlib bunları sizə deyib? Gələn keçmiş rəisiymiş. Sonra öyrəndim. Aydındır. Bəs o xəstə adamı tapa bildiniz? Hə, tapdım. Amma onu Mamedin cəngindən qurtarmaq lazımdır. Onun müalicəsi, həkimi, hər şey hazırdır. Elə ona görə də bura gəlmişəm. Sizdən kömək istəyirəm. Amma elə eləmək lazımdır ki, bunu kimsə bilməsin. Aydındır. Xahiş edirəm. Tez bir zamanda bütün güvəndiyiniz insanlara deyin. Bizə kömək eləsinlər. Çox yaxşı, onlar düzəlir. Bir də yadıma düşmüş, yəni Yusif ilə məsələ nə yerdədir? Yusif müəllimlə danışdım. Hər şey rəyincə olub. Nədirsə bu dəfə çox razı qalıblar. Razı qalar da. Əslində razılıq sənə düşür. Arzuşka, sən olmasan, mən bataram belə. Nahaq yerə deyil ki, Mamedin bir nömrəli adamısan. Mamedin bir nömrəli adamı. Mamed, mən qorxuram. Nədən? Birinci dəfədir ki, hər dəfə bu işi görürsən də. Yox, işdən qorxmuram. Qorxduğum başqa şeydir. Nədən qorxursan? Açıq danış.
Qorxuram, bir gün ya dəmir barmaqlıqlar arasına düşəm. Ya da sənin bu çirkin oyunlarının qurbanı olub, qızının üzünü bir daha görə bilməyəm. Sən məni aldatdın, Məmməd. Arzu, sən Allah bir keyfimin yaxşı vaxtında başlama da yine. Mən sənə 100 dəfə izah eləmişəm ki, sənin bu dəqiqə qızı görməyin lazım deyil. Çünki sən onun həyatını körlüyorsan, başa düşürsən. Onun indi hər şey var, lüks həyat yaşayır. Nə olsun, o lüks həyatı mən də yaşayıram da. İndi mənim də hər şeyim, maşınım varım, dövlətim, hər şeyim var, Məmməd mənim. Valla sən dəlisən. Başa düşürsən, aradan 20 il keçib. 20 il. O yazıq qız doğulanda gözün açıb ata görüb. Gözün açıb başqana görüb. Səncə, indi o elə belə 20 ildən sonra səni görən kimi ay ana darıxdım səninə 20 ildir darıxıram deyib atılacaq səni ucaqa. Amid sən elədin də. Sən məni aldatdın. Mən bilseydim ki, sən o uşağı mənə heç vaxt göstərməyəcəksin. Mən onu sənə verməzdim. Sən bilirsən ki, mən çarəsiz idim. Uşağı, mən səndən zorla almadım. Başa düşdün, mən təşrif elədim, sən də razılaşdın. Ahmet, sən bilirsən ki, bu boyda şəhərdə mən kimsəsiz idim, tək idim. Mənim bir çörək almağa pulum yox idi. Allahın südünü uşağı ala bilmirdim, evin kirayəsini verə bilmirdim. Mən başımı itirmişdim. Səncə mən, ağlım başımda olsaydı onu eləyərdim. İmkanım olsaydı onu eləyərdim, Ahmet. Ahmet. Yalvarıram sənə, nə olar, uşağımın üstünü mənə göstərə. Vallahi yaxın getməyəcəm, Məmməd. Ömür boyu qabağında qul kimi işlərəm, uşağımın üstünü mənə göstər, yoxsa! Nə yoxsa? Hə? Yoxsa nə? Yoxsa nə? Hə? Yoxsa nə? Mənə hədə qorxu gələrsən, hə? Arzu, ağlını başına yığa. Səni bulğaram, başa düşürsən? Bilirsən ki, mən İbrahimə görə sənə hörmət eləyirəm. İbrahim sənə qızı kimi baxırdı. Ona görə səni yanıma gətirdim, qanadımın altına çəkdim, ev verdim, maşın verdim. Bax mənə. Elədiyin səhvi mənim üstümə atmağa çalışma. Başa düşdün? İndi isə... Rəddo! Həkim, mən sizə güvənirəm. Haqqınızı yüksək fikirlər bildirdilər. Siz bizim xəstəni ayağa qaldırmalısınız. Narahat olmayın, Nəzrin xanım. Mən əlimdən gələni eləyəcəm. Həkim, əlimdən gələni yox. Hər şey eləməlisiniz. Unutmayın, bu insanın ayağa qalxmağa ədalətin təcəssümü olacaq. Nəzrin xanım, mən xəstəyə baxdım. Siz məndən möcüzə gözləyirsiniz. Xəstə çox pis vəziyyətdədir. Bütün əzəlləri bomboşdur. Siz mənə deyirsiniz, mən bura gizlin gəlib getməliyim. Bilmirəm niyə. Mənim bura gizlin gəlib getməyim, vaxtımızın az olmağı müalicəyə yaxşı bir təsir eləməyəcək. Bəs necə edək? Ancaq biz siz necə eləmək olar? Mən xəstə ilə çox vaxt keçirsəm, müalicəm düzgün aparılsa, onda nəsə eləmək olar? Bunun üçün də xəstə mütləq xəstəxanaya yatmalıdır. Həkim, onun ayağa qalxmasına mani olan qüvvələr var. Onlar buna imkan verməyəcək. Bunun bir yolu var. O da onu buradan çıxartmaq. Bəs onda biz buradan necə çıxacaq? Bilmirəm, bir yolunu fikirləşəcəm. Yetər ki, siz məni yarı yolda buraxmayın. Nəzrin xanım, siz bilirsiniz, mənim də həyatım təhlükə altına atırsınız. Mən bilmirəm, bu xəstə sizə nə dərəcədə vacib insandır, kimdir, sizə nə dərəcə doğmadır. Amma mənim həyatım təhlükədədir. Ceyhun mənə qardaşdan artıqdır. O mənə tapşırdı ki, mən bu işdə sizə kömək eləyim. Siz narahat olmayın, mən sizə kömək eləyəcəm. Çox sağ olun. Bir bilsə sizə necə minnətdaram. Amma indi gedək. Bizi görmədən kimsə çıxaq buradan. Yaxşı.
Hiç yaxşı çaydı. Koca, yeni filosofluğun tutub ha. Keçen dəfə iman barəsində dediğin söz. Nədir? İmanımız yoxdur, hə? Allah eləməsin qadan hanım. Allah eləməsin. Qadan hanım, təz adamı gəlib, Arif. Qapıda gözləyir. Çağır gəlsin. Salam şef. Nə xəbər? Dediyiniz adam haqqında məlumat topladım. Adı Fəriddir. Özü həkim işləyir. Neçə illərdir ki, Türkiyədə yaşayıb. Bu yaxınlarda dönüb Bakıya. Ailəsi haqqında çox məlumat yoxdur. Atasının adı İbrahim, anasının adı Nazilədir. Nə dedin? Atasının adı İbrahimdir? Bəli, şef. Uşaq ikən valideynlərini itirib. Oldu. Fərid İbrahimlə Nazilənin oğludur. Yox. Yox, ola bilməz. Mümkün deyil. İbrahim Nazilənin əlindən aldı. İndi də oğlum hələ əlimdən almağa çalışır. Bu heç yatsaydım yoxuma da girməzdi. Mehmet bilsə, səni də, məni də yox eləyəcək. Sənin yerə kimsə olsaydı, çoxdan o dünyaya göndərmişdim. Bilirəm çətinliklər olur. Amma əsl kişi gərək ailəsinin yanında olsun. Nazilini əlimdən almasaydın, indi sən bu yataqda olmazdın. Mən sənə 100 dəfə dedim, axı Mehmet. Uşağın uzaqdan da olsa məni göstər. İnsan çətin vəziyyətə düşəndə hər cür yollara əl atır.